Bir neçə gün qalıb ki, Ərəfə günü yaxınlaşır. Həqiqətən də çox əzəmətli bir gün yaxınlaşır. İslamın ən əzəmətli bayramlarından bir Ərəfə günüdür. Ərəfə gecəsi hədis buyurur, insanın ibadətləri, itaətləri, tövbələri, duaları Allah hamısını qəbul edir. Və hər kəs bu gecəni ibadətlə məşğul ola Ərəfə gecəsin. İmam buyurur, Allah 170 ilin ibadət savabını ona əta edir. Bir gecəsinə. Belə əzəmətli. Münacat gecəsi, dua gecəsi. Bir özvü qoyasan özündən qabağa, özün özündən bir danışasan. Belə bir gecə. Elə bir gecə gəlir ki, o gecədə olunan bütün tövbələri Allah qəbul edəcək. Adam çalışasan, dilin ancaq dua eləməyə bu gecədə. Çalışasan, qəlbin də dua eləyə. Ancaq elə o sözü dilinlə deməyəsən, bir o dediyin sözlərin həqiqətin bir balaca insanın ruhu da dərk eləyə, ruhu dada, duya. Biləsən ki, bir Allah çağırır bizi bu gecəyə ki, bağışlamağa hazırdır, qəbul eləməyə hazırdır, əff eləməyə hazır olan bir Allah bizi çağırır Ərəfə gecəsinə. Özə bilirsiniz necə çağırır, deyir sizi dəvət eləyirəm, günahların qədər sənə ibadət savabı yazacam. Nə qədər günahım var, onların hamısını siləcəm, bütün günahlarımı siləcəm. O günahlarımın sayı qədər də əməl naməvə yazacam, ibadət eləmişsən, savab eləmişsən, zikr eləmişsən, günahın sayı qədər sənə zikr yazacam əməl dəftərimə. Bu belə dəvət eləyir. Bu Allahın tövbə eləyənə vədidir, vədəsidir. Bilirsiniz Allahın bəndəsinə sözü nədir? Hədisdir, Allah deyir, bəndəm, sənin bütün günahlarından keçəcəm. Çox əzəmətli sözdür. Allah buyurur, bəndəm, naümid olma, sənin bütün günahlarından keçəcəm, bir günahından başqa. Bu hansı günahdır? Allah buyurur, kullu zəmbin ləkə məğfur, sivəl ərazi ənni, bəndəm, sənin bütün günahlarımı əff eləyəcəm, bütün günahlarımı bağışlayacam. Bir günahından başqa ki, birdən fikirləşərsən ki, Allaha tərəf dönsən, birdən Allah məni qəbul eləməz, Allah buyurur, bunu bağışlamaram sənə. O gün, Ərəfə günü Allah hamını bağışlayacaq. Tövbə eləmək istəyən, bağışlanmaq istəyən hər kəsi bağışlayacaq. Bir dənə namazı var, təbii bir neçə namazı var. Mən bir namazını seçdim ki, deyim, Ərəfə gününün namazıdır. İki dənə, iki rükətli namaz qılınır, sübh namazı kimi. Niyyəti də budur, Ərəfə gününün namazını qılıram, qurbətən iləllah. Sübh namazı kimi qılınır, iki rükət, iki rükət. Hər rükətdə Fatihə surəsindən sonra, yəni həmddən sonra 50 İxlas surəsi, 50 Qulhuvallah deyilir hər rükətdə. Bir namaz tamamlanır, ikinci namaz da eyni bu qaydada, eyni bu qaydada qılınır. Hər həmddən sonra 50 İxlas surəsi. İmam Sadiq əleyhissalam buyurur, bir nəfər bu namazı qılsa, namazı qutaran kimi üzünü qiblədən çevirməmiş Allah onun bütün günahlarını bağışlayacaq. Namazı qutaran kimi Allah səni bağışlayır. Belə əzəmətli bir gün. Bu gün əməllərdən biri də İmam Hüseyn ağanın ziyarətidir ki, hədislərimizdə gəlib ki, İmam Hüseyn ağanı ziyarət eləmək. O qədər savab yazıblar ki, deyirlər İmam Hüseyn ağanı Ərəfə günü ziyarət eləməyin savabın Allahdan başqa heç kəs bilmir nə qədər savabı var. Yəni, hətta mələk belə onun savabın sayıb, hesablayıb qutara bilmir ki, İmam Hüseyn ağanı ziyarətinin Ərəfə günü nə qədər savabı var. İndi bəzi insanlara nəsib olub, yaxından ziyarət eləyir. Amma siz də naümid olmayın, bizə nəsib olmayıb. İmam Hüseyn ağanın ziyarət naməsi var. Elə burdan oturduğun yerdə də İmam Hüseyn ağanı burdan ziyarət eləyə bilərsən. Burdan ziyarət eləyin. Allah o qədər savab verir ki, heç mələkləri bilmir nə qədər savabı var. Allah bizləri bugünün fəzilətindən və feyzindən binəsib eləməsin inşallah.